önemli tanesler diye kut meleke taksın. Kırlı kuman bala kızan, apat yaman kızdadan kızan sesin. Kudalarını izleyen kardeşlik ebedi misin? Kiyaş koşa karısın. Vahri saadeti misin? Kata anılarını kızlarını kuantıradigen, memnunali çöreli aile kuş nesipsin. Ulan rahatını kuruş, oradan yeğilerine nesipsin. Gel, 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 Yeah.
Güllerin tepki olmalı mı? Sence Selamünaleyküm.
Dünya adına kulin, sen bu ulik, sen bir
Ha, o yüzden hiç kimse olmadı.
Allah'ını yaratken tabiatını büsteceği insan, insanlık olası şu,
شوفنا بالقطار ده وويلدو للفناء واي وطن واي وانا بركان يسكتن بركان برادر ده ايتمخشمز كي اللهم بيرجن بو حياتك بو عمرك بو حالتك شكر كتر يشاشن الله برشاك نسيب ايلسن وشان فايدك سيزن بزن سوزسز بويسنمز Allah'ın tebarek ve ta'ala bu hakikati yetkilerine gevheli imanlarımız kandağı olsun. Sizin bizim yetkisine alıp kütürgenler Allah'ın rahmet etsin diye dua kılıçları verçemizde nasip olsun. Sağlayan Hazreti Peygamberimiz Resulullah sallallahu aleyhi ve sellem ve selamlarımız olsun. Hadisler ilahi olma, hadisler itikadına, hadisler ilimlerine, hadisler ağlamlarını, tedbirlerini, hadisler miyavlarını, hadisler ademiyle birine şakadını, toplu nasırlaştırışını, hadisler insanın aklı gelse kapat gelip, hadisler insanın rahmini yaparsak gelip, yaşık gömleyin hadisler. Hadisler mi işitirse ağlamız ya ağlamı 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 hadisler var ki, dünya kanuniye kısaklanır. O şey hadislerden bir işçilik. Hazırda Türkmenistan'ın Mali diyen yerini 7-8. Asırlarda mağlup yürürken. Şu köylerde Abdullah ibn-i Mubarak el-Mervazi diyen bir uluzat o geldi dedi. Bu zat meydanı 798. yılda Hazırda Irak'ın Hint diyen yerde ağırlığı geldi. Hint. Bu parça. O şu köylerde Abdullah ibn-i Mubarak el-Mervazi'yi Tabi merkezlere gelince sözlerimiz, Allah kurmanı cüyalaksın. Şu şüpheyi bana kurgen ben deyken, hikayeler değişken ben. Abdullah ibn-i Mubarak el-Mervazi 798. yılda doğru yerler. İmam el-Bukhari 810. yılda doğru yerler. Ortalarda 12 yıl fark var. İmam el-Bukhari, Abdullah ibn-i Mubarak el-Mervazi'nin hadislerine kabul gelirler. Demek, İmam el-Bukhari'nin sözleri öğrendi. Abdullah ibn-i Mubarak el-Mervazi Mene şu tabini eserlerde bir hadis getirirken bu hadisini İmam el-Bukhari'ye getirirkenler İmam Müslim'e getirirkenler fakat ülken birazcık bu hadislere getirirken bu hadis dünya kanuniyeti sabrınır bu hadisten millet peştahlığı yaz bu iş gerek bu hadisten alem yolda var iş gerek bu hadis uzun meydan kaydeder أنا شو عم استعيشني؟ بسم الله الرحمن الرحيم. ثلاثة دعوات مستجابة دون الشك. دعوة المظلوم ودعوة المسافر ودعوة الوالد على ولده. برهان دعوة المصابر بالشيكن دعوة المصابر ودعوة المظلوم ودعوة الوالد على والده ونس بس شرط أوزجر لكن حديث الماضي أوزجر لكن حديث من فحص قادر جهد إنساني أمر كبار يعني شو جانا تقدر بس أنا حديث إيش جد إكفي سالا متر كم مثلا بجد إكفي سالا إكفي سر إيش جد İkinciden 200 sağlarında 200 sırrı zihni var. Üçüncüden 200 sağlarında 200 sırrı bayan yeterli. Hadislerden, hadislerden farklılaşımın sebebi şu. Aslında mahiyet, aslında mana, mantık öz gelmeyi. Hadisin manası ne işin? Aslında bağlarında hadisini yazıp görsek şu hadisini iki kadar açmayalım. Değil ki bugün bir tek kitap yazısı bu arada. Ayetleri yaptı. Üç dua, şeksiz kabul. Dümeşek, şerkeli de benim bende. İkilen benim bende. Şüphelen benim bende. Evet, kabul. Üçte dua. Şerkeli. Duayı kalpten çıkarken mesela neydi? Kalpten Kudaya Tamar Kudaya'dan söyleyken mesela duayı diye namle kalpten çıkarken bu sefer biz mertlik korku verebiliyoruz. Ne mertlik için su yapmasın? Abu Ham Kazali'ye getirdiler.
duoda qo'lni ko'tarib yuzga surishlik faqat odob deydi. Aslida namozning qiblasi Ka'badir, duoning qiblasi osmon dedi. Duoga qo'l ko'tarishning sababi shu ekan. Aslida qalbdan chiqqan narsa bor ekan, lekin uni qo'lga ko'tarishimiz duoning qiblasi osmon ekan. Shuning uchun qo'l osmonga ko'tarar ekan. Ikkinchidan yuzingga surgin. Yuzingga surgin deganining ma'nosi Allohga iltijo bilan, Allohga umid bilan ko'tarilgan qo'llarga Allohning rahmati, mag'firati, nuriyati shuni yuzingga surgin degan ekan. Shuning uchun bu odamni ko'targanmiz. Lekin ichida bu shaxsiy savol bundan mo'min ushlab tursin. Birinchisi aytdi. Musofirning duosi dedi. Musofirdi. Musofir. Musofir degani safarga chiqqan odam degani. Bizning mazhabimiz bo'yicha uydan 96 km uzoqlikda chiqqan odamni musofir deydi. 96 km uzoqda chiqqan musofir. Unga imtiyozlar bor. Imtiyoz degani masalan musofir namozini qissa o'qiydi. Uni oldida qasr deydilar. Masalan musofir Ramazon ro'zasini imkoni bo'lsa tutadi. İmkanı bulması başka bir kere de tutar. O musafir bu. O şimdi duası kalır. Arap beylerinden. Musafir o zaman şimdi nerselerini okuyorsun. Eserlerini bir hava bilir, şeker bilir, şu boş ne nerselerini kadar yapıyorsun. Ne geldiyse seferin olsa açır diye. Bunu koyar mısın? Kedi ödülerle köpçeliği musafirçiliği koyar. O bunu yırtırmaz, onu alabilirmez. Onu duası kabul eken. Buralardan mertkabını sokmayı dileken, kabul eken, onu duası kabul eken. Şaka diye yaptınız. İkincisi dedi. Mazlumlu duası şaksız kabul dediler. Mazlum. Mazlum dediğine, Arap dediğine gibi mefkul vazifinde burada zulüm getirdiğine şahs. Zulüm. Az-zulmu alevalu şeyi gayri mekabihi. Bir narsani o'rniga qo'ymaslikni otini zulm deydi. Masalan, non stol ustida turishi kerak, aziz narsa, mukarram narsa, shuni yerga qarab qolsa, nonga nisbatan zulm degan bo'ladi. Noto'g'ri munosabat degan bo'ladi. Aytilyaptiki, hadisda noto'g'ri munosabat qilingan odamning duosi qabul deyapti. Shoyi qilinadi. Qadim bir o'rmonchi bo'lgan ekan, o'tinchi ekan. Ertalabdan kechgacha o'tin kelib, shuni olib kelib sotib, shu bilan tirikchilik qiladigan odam ekanlar. G'arib odam ekan. G'arib degani hech kimi yo'q ekan. Bitta o'zi bir eski kulbada yashar ekan. O'sha kulbasini oldidan bir katta boy bir zolimon inson qasr qurdiribdi. Hasr bitgach, haligi badavlat kimsa hasrini aylanib, ikkinchi qavatlarga chiqib, bunday balkonlarga chiqib, atrofni kuzatib tursa, haligi g'arbni kulbasiga ko'zi tushibdi boy. Yer dedi. Ha bu dedi, meni qasrimga xalal beryapti-ku bu kulbasi. Men parol so'm sarf qilib, bundoq qasr qilgan bo'lsam, bu xalal beryapti-ku. Radarlar beşaneye kemir deyip oynanırken. Kemirem şu spiyte okşayken, rakka okşayken derdi beyle bak eserken. Bu deyip olsa adamın meyip kılarken. Kemirinin başı başka adamın pasadayı başlarken. Bana o meyinden kembalar raf verirken. Bana o meyinden küsüz raf verirken. Bana o meyinden hunik raf verirken. Şu kemirinin bilgisi yerken. Ahırısı ahırı, kemirin ahırı. Meyin hudamla deyip daha ağırını tutuyorken. Mütekabbir odam oxir xudoligini darvo qilar ekan. Bechoraga shundan deb qoldi. Endi buzlaring buni dedi. O'z buni kulbasi. Bir pasda buzishdi. O'tinchi xorib charchab o'tinini terib kelsa kulba yo'q. Yer bo'ladi. Ha kulban qani? Shahar boyga yo'qmas buz bor deb. Shunaqa dedi. Bechora duo bo'lgan ekan. Nolan bo'lgan ekan. Allah'ım
Mən ərbli qürbəli qızışı yetkəndə, min qorman deydim. Qutun deyil yetkəndim, sən qeyirdəydin, deyərdim. Allah təbəri qatadan fərişlərə münazım qoş gələrdim. Hələ qı bayını xəsr-qəsrdən kümbəyən qoş gələrdim. Bərəndə adam, bərəndə adam gəl, zülüm qınasın, əlbəttə qabul. Bəna, bəna gəlblər, bəna onu toyda eğitimli məqdəsiz, əqiqəsdə eğitimli məqdəsiz. Degən gəlblər ki, qalqdırışlar, sorular bu qalqdır. Cevab ne işdi? Bu yaşlar, vəqtliyi qoyarəkən mən deyib, zəksir yəndi. De, tamam nə gəlbəsiniz? Qocəmi tosvalı, qonda başlayan, 15-də başlayan, 5-də başlayan qırıb, bəna onu görürünü tosgən, ortasına gəlgən adam tərləb ediyyəndi. Bunda olur, heç kəcan vəqtliyi qoyarməyəsən. Məzlumlu doğası qəbul. Üçün sinəkdir. Adamlarının barası gələn doğası şəksiz qəbuldur. Şu mədəni gedirək bir də mədəni gedir gələn. İki nəsəni Allahın pərdəsiz işlərək gələn. Qaqən həmmə nəsə pərdəni gələn. Birinci sinəkdir. Lə iləhə illəllah Muhammedur Rasulullah desə kim? Qəsi göydə isə. Şuna Allah işlərəkən. İkincisi, Allah'ını bu arada sizinə tüqqiyyətkən duasını Allah işlərəkən. Bərəkət qabı, balam, umreyi uzaq olsun, balam, tərəcəni sağ olsun, balam, şuna Allah işlərəkən. Allah'ını duası şəxsiz qəbul əkən. İndə etsək bu arada, ilkə uğradiyyəm anında düz geçir. Mərhum ustaz Fazıl Qarəkən önləsə nəyib verəkənlədir? 82 illərə də deyilər. Adəm rəhmərlik, yaşlar hətta boyu fikirlər çağırdı deyilər. Fazıl Qarəkən rəhmərliyilər. Bülərdə dünyada hazır ki, mənə özümüzü Şabay İslamanda Pəxtəqaq məhəllə deyilir. Mümkün bilgənlər var, Qarəkən mülgənlər. Yasın han qarı davlət işərəkən bu işin. Yasın han davlət. Şu adam fikirləri çağırıb, yaşlar kəndi bu qəm adamda indi. Üyümge gedəmən deyib, kəcəldirlər əkəndən. Üyümge abartışam, üyümge abartışam. Qara kəm edirlər ki, nə xilisi bilməyə mən deyirlər. Maşinəyə ötkizib, adamını yürüyüb, üyüz abartışam məndir. Məhəllələrini əylətdir, gelməm, faqqətdir, mənə üyümge gedirdiyiz. Dua qırətlər, adam. İşləm həyləndir, deyirlər. Maşələməyən saxtı, deyirlər. Saçı qoq gəlir. Adam rəhməli, üyüqə abartışlar deyəmini toxtatmasıdırlar, qoymasıdırlar. Nə məqəşini bilməsən? Zəmbər boşayan ərabı qoyardı. İttəqildir edir. O şəkli qoymasan, yansıb adam qoqqızdır. Havrını əylətdirib, maşələyə qoqşatır, ağız çıxarır başlarım. Qarab qarab gələb, bir qeyd qoqdardı mənə, atayım, biz qeydəyəm, biz deyəm. Adam ərəbədən düşüb, orqəndən balı şağı yusun, balam, deyə dua qılardı. Mən oylardım. Adamın aqlı çəlb var yəndə, qənaqə mənə orqəndən balı şağı yürədi, oz işləm qəydərdim ki, deyəndim. Oradan, 26 yıl öldü deyilirəm. 1999-cu il Fazıl Qarəkən rəhbərlik Özbekistan Respublikası Vəzirlər Məhkəməsi Din İşləri Boyunca Komitəsi rəisi etiqəyədən yerdə həlbətlər var. 2003-cü il Səmərqəndə Büyük Allah'a Abun Mansur Əl-Mahdurudi Həzrətlərinin qəbirlərini açılış mərasımı oldu. Şöndə Respublikamızın yeni kəndə həm rəhbərləri cümlədən marhumdur, zeydimiz Qısabadan Abdurrahim Hikəm barəkəllər, kediyyətimiz deyilər. Şöndə marhum Qısab adlar Abdurrahim Hikəm, Hazır Qarısız, adlıda yürəksiz, ilimliksiz dirər. Adlıda kediyyət mən o, yığləyəm mən deyilər. Ardından gözləyə quşlar, nəyə yığləyəmsiz, desələr, Prezident cənabları, həmin nəsə göydə, heç nəsədən xəbəməsindən. Bırak, 26 yıl aldım, adam rəhmədik.
Aydan bolam podshoh yursin deb duo qilganida ishonmagan men yig'layman deb ingraganlar. Alloh rahmatsini qora ekan asli o'tib ketdilar. Ota-onani duosi qabul ekan unga odam shaklanmasin. Shunaqa kitoblarda hadislar degan. Bu narsalarni albatta bir o'tirib hanashsak bo'lmaydi. Lekin musulmonni bir qo'yaylik, payg'ambar qo'yaylik. Shunaqa qonuniyatlar bor, shunaqa hadislar bor. Albatta bu narsalardan kelib chiqib, musofirni ko'ngilni osok, zulmga o'tmasak, ota-onalarimizni oldidan olib qolsak, Alloh taolo ularni barchaga yaxshiliklar kelsin, hidoyatlar kelsin. Hazrat payg'ambarimizdan barchamizga shafoatlar nasib bo'lsin. Ey Allohim, Rasulullohning shafoatlaridan barchamizga nasib eyla. Jahoniy orvosatdan Alloh rozi bo'lsin. O'tgan olimlar ularni Alloh rahmat aylasin. Bo'layotgan qo'shaloq to'ylar muborak bo'lsin. Marhum Abdulloh otaning farzandlari mana omonat doga qiz uzatayotgan ekanlar. Yana Nabiyolar Muhammad Ayyubga aqiqa bo'layotgan ekan. Dunyoga kelgan Muhammad Ayyubni umriga rizqiga iymoniga Alloh barakot bersin. To'ylari bo'layotgan yoshlar Allohim baxti saodatlarini bersin. Iymoniga insoflarini bersin. Mehr va rahmatlarini bersin. Yana Qur'oni Karim oyatlarini o'qiymiz. Duolarni aytamiz, jamoatga ruxsatlar qilamiz. Oshlar bilan uzoq bir-birimizni kutmaylik. Ma'lumotlar yetmasin. Assalomu alaykum va rahmatullohi va barakotuh. أعوذ بالله من الشيطان الرجيم Muhammed ve ala alihi ve ashabihi
اجمعين بفضلك وكرمك برحمتك يا ارحم الراحمين. شكرا يا رب. Hayot chiroyli bo'lsin, yaxshi bo'lib bizga bersin. Bu umriga rizqiga baraka olib bersin. Mana to'ylari bo'layotgan baxtli bo'lsa, hammamiz to'yga yetkazsin. Qabul bo'lsin, hayot chiroyli, rahmat, sog' bo'ling, rahmat. Rahmat, qabul bo'lsin. Rahmat, sog' bo'ling. Aralashtiringlar, bitta aralashtiringlar, to'xtamadingiz. To'xtamadingiz. Odam ustiga chiqib qolaman, o'g'lim. Qat berdim bo'ldi. Bu yetkazmadi. Ha. Ochsang. Qachon chiqasizlar? Dushanba juma. Do'stlar. Qachon chiqasiz? Sa chop qop. Aylan Thank you.
Thank you.
Tinchlik, xotirjamlik, tansiqlik,
qut baraka topsin. Turli tuman balo qazo opat yomon ko'zlardan Alloh o'zi asrasin. Qudalarimizni qudasiligi abadiy bo'lsin. Bir-birlariga mehri oqibatli, sadoqatli bo'lsin. 2 yosh qo'shaqarsin. Baxtli, saodatli valiz vali bo'lsin. Alloh o'zi yaxshi ko'rgan sog'liq, sog'liqqa farzandlar topsin. Yoshlarimiz ota-onalarining ko'zlarini quvontiradigan namunali oila qursin. Hammamizni topganimiz yaxshi kunlarga buyursin. Serqiyosh O'zbekistonimizni Alloh o'zi past, o'zi asrasin. Hammamizni Alloh panohiga olsin. Rahmat. Rahmat. Basucan. Yangi bir yangi qudaniki qani? Ha, berdingmi? Bo'ldi, bo'ldi. Bo'l, chiqar. Endi kechay bo'lmaydi. Bor, tayinda, e? Mana yugur kelchirdim. Bor, yana Ilohimi, rizqat xotirjamlik bo'lsin. Balo qazo oqibatdan o'zi asrasin. Umrimizga, rizqimizga barakat ato qilsin. Mana bu bolalarimiz ham tani joni sog' bo'lsin. Xotirjam tuzaga barakat ato qilsin. 2 yosh qo'sha qarib, voya uvali juvali bo'lsin. O'zidan ko'paysin. Qo'sha qo'sha o'g'il qizlardan bersin. Toy bo'lsin, g'am bo'lmasin, yurtimizga ko'z tegmasin. Ya köjere oturup borarlar. Ну, никак ты не будешь.